Salam YouTube izləyiciləri, Nuşican kanalına xoş gəlmisiniz. Bugün sizlərin qarşınıza 5 ərzaqdan hazırlanan sərfəli və çox doyumlu yuxa salatı ilə gəlmişəm. Maraqlıdırsa mənimlə qalın, kanalıma dəstək olmaq üçün like etməyi və abunə olmağı unutmayın. Yuxa salatı üçün bütün ərzaqları pişmiş halda rəndənin iri gözündən keçirtmişəm. Yuxanın hər iki tərəfini, kənarlarını kəsirəm ki, salat səliqəli görsənsin. Buyurun, izləyin. Və sonda rulet şəklində fırladıb üzərini mayonezləyirəm və süfrəyə servis etmək üçün ruleti bəzəyirəm. Məni izlədiyinizə görə hər birinizə minnətdaram. Əgər kanalıma abunə olsanız və like etsəz, mənə çox köməkli etmiş olarsınız. Hamınıza nuş olsun.